Salam, hər vaxtınız xeyir, əziz izləyicilər, Facebook dostlarım. Bugünkü canlı yayımın mövzusu, mən siyasətə qarışmıram, siyasət mənim nəyimə lazımdır, bu kimi işlər mənlik deyil. Bu mövzu ətrafında olacaq. Azərbaycanda uzun müddətdən bəridir həm gülüş, bəzən də kədər mənbəyi olan bu ifadələrin ətrafında bu qısa müddətdə sizinlə söhbətləşmək istəyirəm. Bir neçə ay bundan əvvəl Naxçıvanın Ali Məclisinin sədri, xalqımızın ziyalı kəsminin flaqmanı Vasif Talıbov öz təbələrinə oxuması vacib olan 15-ə yaxın kitabın siyahısını verdi və o kitabların arasında Ostrovskinin Polad necə bərkidi əsəri var idi. Bu əsər mənim diqqətimi çəkdi Vasif Talıbovun siyahısına düşdüyünə görə. Oxuyanlar bilir, həmin əsərdə bir detal var, bir dənə dialoq var. Əsərdəki kiçik yaşlı uşaqlardan biri, səhv eləmirəmsə, əsərin qəhrəmanı Karçayevindən soruşur ki, siyasət nə olan şeydir axı? O da kəsə yoldan cavab verir ki, siyasət padişah əleyhinə danışmaqdır. Yəni, padişah əleyhinə danışmağa siyasət deyilir. Vasif Talıbovun bu siyasını görəndə nədənsə mənə elə gəldi ki, Vasif Talıbov həzrətləri öz təbələrinə, azərbaycanlılara məhz həmin frazaya görə bu kitabı oxumağı məsləhət görüb. Çünki Vasif Talıbov da, İlham Əliyev də və ümumiyyətlə Azərbaycanı idarə edən insanlar çox marağındadır ki, azərbaycanlılar siyasətlə məşğul olmasın və onlar siyasəti padişahın əleyhinə fəaliyyət kimi qəbul edirlər. Və çox təəssüf ki, Azərbaycanda özünü ziyalı, marifçi sayan insanlar da bu, belə deyək, saxta ifadədən istifadə edib, xalqın gözünə kül üfürməklə məşğuldular. İctimai siyasi proseslərlə bağlı nə vaxt onları üst tutursan, deyirlər ki, mən siyasətə qarışmıram, mənə belə bir sual vermə. Amma elə ki, siyasətin həll edici məqamı yetişir, səs vermə, seçkilər və yaxud da hər hansı bir ölkədə siyasi kampaniya, o adamlar hamdan zirək tərpənir, hamdan əvvəl mövqü qoyurlar və canfaşanlıq edirlər. Belə yerdə bizim el misalı yaxşı yerinə oturur, deyir ki, bir yemrəm, yemrəm deyəndən qorx, bir demrəm, demrəm deyəndən. Bax, bu siyasətə qarışmıram sözün əldə bayraq tutan bizimkilər çox təəssüf olsun ki, belədir. Üzr istəyirəm. Mən jurnalist təcrübəmdən bir dənə əhvalatı sizə danışım. Neçə illər əvvəl idi, redaksiyadan, Azadlıq qəzetindən mənə tapşırıq verdilər ki, aktyor, rejissor bir Əbdül Mahmudov var, ondan müsahibə alın. Mən uzun danışıqdan sonra onu müsahibəyə razı saldım. Bildiyiniz kimi, Azərbaycanda Azadlıq qəzetinə müsahibə vermək cəsarətində olan çox təəssüf ki, çox az yaradıcı insanımız qalıb. Biz bununla görüşdük Nizami metrosunun ətrafında bir çayxanada və həmin müəllimin mənə qarşı irəli sürdüyü şərt bundan ibarət oldu ki, nədən sual verirsən, ver, siyasətdən mənə sual vermə. Mən də dedim ki, lap yaxşı, vermərəm, amma bu nə şərt idi, niyə görə belə bir ehtiyacı bilirsiniz? Mən inandırmağa çalışdı ki, o həcc ziyarətində olub və həcc ziyarətində olanda orada əhd eləyib, Allaha söz verib ki, mən siyasətə qarışmayacam. Təbii ki, mən onun bu şərti ilə razılaşdım, öz qərarına, onun qərarına hörmət elədim. Amma müsahibənin gedişi boyunca bizim bu yoldaş siyasətə qarışmıram deyə-deyə həm İlham Əliyevi təriflədi, həm Mehriban Paşayevanı təriflədi, fürsət tapıb Kamaləddin Heydərovu da təriflədi və mən əminəm ki, bəlkə də o heç bunu siyasət saymadı. Yəni, Azərbaycanda absurd vəziyyət ondan ibarətdir ki, insanların çoxu hökumətə yaltaqlanmağı, hökuməti dəstəkləməyi, İlham Əliyevi hər addımda layiq olmasa belə təbliğ eləməyi siyasət saymır, amma İlham Əliyevin əleyhinə çıxmağı, ümumiyyətlə, quruluşun əleyhinə ifadələr seçməyi, ölkədə baş verən özbaşınalığa ehtiras səsini uzatmağı siyasət sayır. Bu nə dərəcədə doğrudur, düzgündür, öz qiymət verin, amma mənə görə bu belə ən yumşaq formada ifadə eləsək,
ikiyüzlülükdən başqa bir şey deyil. Ümumiyyətlə, insanlar niyə görə siyasətdən uzaq durmalıdır? Siyasətə niyə qarışmamalıdır? Siyasət nə dərəcədə pis işdir? Yəni, bu nədir? Quldurluqdur, başkəsənliyidir mi? Yoxsa canilikdir? Bu heç nə deyil. Bu, daha doğrusu, bu KKB-nin və avtoritar diktatura rejimlərinin uydurduğu bir mifdir, cəmiyyəti idarə eləməkdən ötürü, onu tabe eləməkdən ötürü, sakit saxlamaqdan ötürü insanların beyninə yeridiyi təbliğat tezisidir. Çünki siyasət üstün şura malik insanların fəaliyyət sahəsidir. Siyasət öz varlığına, öz müqəddəratına biganə qalmayan, ona hörmətlə yanaşan insanların işidir. Amma Azərbaycanda hakim rejim siyasəti o şəkildə qələmə verir ki, sanki bu, nə bilim, bəşəri cinayətlərə layiq bir fəaliyyət sahəsidir və insanlar bu işlə məşğul olmamalıdır, siyasətdən bacardığı qədər qaçmalıdır. Hökumət də əlindən gələn eləyir. Amma bu xilasdır mı? Bu doğrudan mı biz Azərbaycanlılara xoşbəxtlik vəd eləyir və yaxud da bizim problemlərimizin həllinə səbəb olacaq bir addımdır? Xeyr. Bəşərin inkişaf eləmiş ölkələrini nəzərdən keçirsək və eləcə də bugün dünyaya baxsaq, bu işlər, yəni bizim urcaq olduğumuz problemlər, bizi sıxan məşəqqətlər, ölkədəki haqsızlıq, işsizlik, qanunsuzluq ancaq aktiv siyasi fəaliyyətin nəticəsində aradan qalxan bir məsələdir. Kimsə hesab eləyir ki, dualarla, kimsə hesab eləyirsə ki, məzlum quruluşu almaqla, kimsə hesab eləyir ki, prezidentin şəninə daha yüksək dozalı təriflər deməklə ölkədə problem həll olur və heç kim də siyasətə qarışmır. Bu çox yanlış dəyərləndirmədir. Bununla iş yola getməz. Ancaq ölkənin siyasi cəhətdən aktiv hissəsinin fəaliyyəti və çoxluğu bu problemlərin öhdəsindən gələ bilər. Bəli, inkişaf eləmiş ölkələrdə doğrudan da əhalinin böyük hissəsi siyasətə biganədir. Amma o, siyasətin pis olduğuna görə və yaxud lazımsız olduğuna görə deyil. Məsələ ondadır ki, qərb ölkələrində, inkişaf eləmiş ölkələrdə cəmiyyət bir çox problemlərin həll eləyib. Yəni, bugün Azərbaycanın urcaq olduğu bir çox problemlər ki, var. Sosial, siyasi, hüquqi problemlər. Onların böyük bir əksəriyyəti həllini tapıb, yerdə qalanları isə kiçik bir hissə siyasətçilər məşğul olur və bu bəs eləyir. Azərbaycanda isə vəziyyət fəlakətlidir. Azərbaycanda problemlərimiz çox ciddidir və bu ciddiyyət tələb eləyir ki, azərbaycanlılar maksimal surətdə siyasi fəaliyyətlərin gücləndirsinlər, siyasi şuurların inkişaf elətdirsinlər, ümumiyyətlə siyasətlə maraqlansınlar. Belə olmayacaq tədirdə bizim üçün xilas yoxdur. Bəzən belə də təbliğat tezisindən istifadə edirlər ki, siyasət çirkin peşədir, siyasət nə bilim, siyasətçilər alçaq adamlardır, filandır. Mən sual eləmək istəyirəm bu sözü səmimi qəlbdən inanıb deyən adamlara. Biz ölkəmizdə hansı bir sahəni götürə bilərik ki, orada pak insanlar, müqəddəs insanlar fəaliyyət göstərir? Bizim məktəblərimizdəki müəllimlərin fəaliyyəti bəyən bizim ürəyimizcədir mi? Müəllimlərin saxtakarlıqdan tutmuş rüşvətə qədər ən müxtəlif cinayətlərə və çirkin işlərə bulaşdığını bilmirikmi? Bəlkə həkimlərdə elə deyil, bəlkə başqa xidmət sahələrində elə deyil. Yəni, hər bir sahədə, hər bir peşədə naqis insanlar da var, yaxşı insanlar da var. Biz həmin insanlara görə peşəyə qiymət vermirik. Siyasət də belədir. Siyasətçilərin də arasında başkəsən də var, alçaq siyasət yürüdən insanlar da var. Amma bu öz-özlüyündə siyasətin pis, lazımsız və ignora qoyulan bir sahə olduğu deməkdir. Təkrarlayıram, bizim ölkəmizdəki vəziyyət elə bir həddədir ki, bugün nəinki özünü ziyalı adlandıran kəs, hətta sıravi kəndlisi belə özündə təpər tapıb siyasətlə maraqlanmalıdır, siyasəti təqib eləməlidir, siyasi partiyalara qoşulmalıdır və yaxud da ki, özü siyasi bu tədbirlərdə aktiv mövqe tutmalıdır. Ancaq bu yolla biz Azərbaycandakı bu sülalə rejimini dəyişə bilərik və özümüzə, ölkəmizə layiq bir formada həyat tərzini təmin edə bilərik. Çox sağ olun, mənim sözüm bu qədər.